Millət vəkilinin sözlərinə görə millət vəkilləri ilə yol və şəhər salma nazirinin hesabat verməsi ilə bağlı dəfələrlə müzakirələr aparılıb. Lakin onlardan bəziləri bu məsələni unutmağımızı, əvəzində isə nazirdən başqa bir yardım tələb etməyimizi məsləhət görürlər. Yol və şəhər salma naziri Abbas Axundini məsuliyyətsizlikdə günahlandıran millət vəkili bildirib ki, Təbriz məişət qatarı nazirin təriflədiyi sistem xarab olduğu zaman qəza keçirib. Hadisə ona görə baş verdi ki, ATC sisteminin satıcı və alıcısı eyni şəxsdir. İran gəmiçilik şirkətinin hazırki müdir amili islahat dövründə 8 il ticarətlə məşğul oldu. Sonra onun İran lokomotivlərinin sahibi olduğu üzə çıxdı. Bizim dövlət rəsmilərimiz hadisələrə biznesmen kimi yanaşır və hər şeyi pulla ölçürlər. Onlara mənfəət verən hər kəs onlar üçün dəyərlidir. Mənfəəti yoxdursa dəyərsizdir deyə millət vəkili vurğulayıb.